ov heyvanlarının əti xəstəlik daşıyıcısı ola bilərmi? Ov heyvanlarından xəstəlik yoluxa bilərikmi? Əslində ov heyvanları belə ləzzətli olur. Ova gedənlər də var, xüsusi icazə ilə də gedirlər. Bəzən qeyri-legal şəkildə də bunu edirlər, amma bilmədən çox nəzarət var. Daha az xəstə heyvanları da vurmuş Allah ola bilərlər. Restoranlar da ov əti satan restoranlar da var xüsusi. Cəmaət ora bəhbəhlə gedir. Bəs onların yəni nə qədər təhlükəlidir, nə qədər təhlükəsizdir xəstə heyvan qəbulu bilmədən ola bilərmi burada? Bunu araşdırmış, diqqətlə baxın. Tarixən ov heyvanlarının əti həmişə keyfiyyəti yüksək qida növü kimi qiymətləndirilib. Ancaq ovlanmış xəstə heyvan və quşlar bəzən insanların həyatına təhlükə yaradır. Trixanalyoz xəstəliyi var. O əsas da heyvanlarda olur. Çox ovçular ya vurandan sonra bilinmir. Onu verməlidirlər laboratoriya. Oradan sonra bilinir ki, bu heyvanın ətini yemək olar, yoxsa olmaz. Xəstəliyi barəsində çox belə soyuq yanaşırlar ovçular. Əsas şərtlərdən biri təbii ki, gigiyenik qaydalara riayət edilməsidir. Eyni zamanda həmin quşlarla, heyvanlarla təmasda olduqdan sonra əllər və onlarda istifadə olunan doğrama alətləri təmiz yuyulmalıdır. Əks halda onlardan insana salmonella, quş qripi və yaxud bir çox digər patogen bakteriyalar və infeksiya yoluxa bilər. İllərdir ovçuluqla məşğul olan Emin Qulamaliyev deyir ki, restoranlar ov ətini qəbul etməməlidirlər. Quşlarda çox olur. Çalatında, qaraciyərində belə təmizləyəndə bilinir, üzdən bilinir. Ümumiyyətlə, restoranda ov əti satışı qadağandır. O ekspertizadan keçmədən bu işin mümkün deyil. Bəzi restoranlar olur, götürürlər də, istifadə edirlər. Amma o, yaxşı bir şey deyil. Daim olaraq o məhsulların təzərliyinə, piştaqlarda günlərlə qalmadığına əmin olduğumuz haldan sonra bunları alıb, yəni istifadəsinə başlayırıq. Müştərilərimizə yüksək keyfiyyətlə xidmət edirik. Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Rəna Kəngərli ovçuları ovlamazdan əvvəl bu nüanslara diqqətli olmağı tövsiyə edir. Belə ki, bu heyvanlar quşlarda tez-tez rast gəldiyimiz quş qripi, brüsilyoz, leptospiroz, listerioz, tularemiya, qara yara kimi xəstəliklər insan həyatı üçün təhlükəli hesab olunur. Odur ki, ovlanmamışdan öncə heyvanın davranışında qeyri-adi hərəkətlər müşahidə olunduğu zaman və yaxud heyvanın xəstəliyə şübhəli olduğunu hiss etdiyimiz zaman belə heyvanların ətlərinin istehlakı tövsiyə olunmur. Eyni zamanda xəstəliklərin qarşısının alınması məqsədi ilə ov heyvanlarının ət və ət məhsulları baytar həkiminin baxışından keçirilməli və baytarlıq sanitariya ekspertiziyasına cəlb edilməlidir. Həmçinin ovlanmış heyvan ətinin çiy və ya yarı bişmiş şəkildə istehlakının təhlükəli olması nəzərə alınmalıdır. Amma burdan bura mal əti adı altında bizə uzun qulaq əti, at əti yedirirlərsə, ov əti adı altında Allah bilir nələr yedirərlər. Ona görə də siz ən yaxşı tanıdığınız qəssablardan, bildiyiniz adamlardan alışverişinizi eləyin. Ov əti yeməsəz də olar.